Yoksa o. Neşe naşıra. Vaxtımız az olsa da məni bağışlayanlar bu yürək. Eldən cəmatdan uzaq düşəndə bəh qərifsiz deyir. Bu günləri elimiz cəmatının içindəyəm. Allahım bu gündən şükür, Allah elimizi, cəmatımızı var eləsin. Çünki bu yürək qərifsiz deyəndə yabancı olur. Sizə mənim canım qurban, yad əllərdə qalan dağlar, vallah elə bizdə siz, qalan olduq qalan dağlar, nə sağlamdır, nə xəstədir, ay neymət, həsrəti dəstə dəstədir, gəzə-gəzə qan üstədir, sənin şair balan dağlar, Cüzayətdir, ismim adım, sındım amma qırılmadım, ay aşkları torpayla qarışmadım, mənə lay lay talan dağlar. Doğulduğum böyüdüyüm yurtuma, o dağlarım o yüzündə qalıqdı. Həkimi, dərmanı, törpa, su, hava, o dağlarım o yüzündə qalıqdı. Aşıq qardaş, bu nə harayı, bu nə səs? Bir dəmini bir də çalma, təbəssi. Küllərimin yaralısı, o şəhsi, bu dağlarım o yüzündə qalıqdı. İnsanoğlu düşülsə düşəndə həmişə gətirər yana qardaşı. Aşıq yana qardaşı, gelmə yana qardaşı. Ay bayram, heç nə əvəz eyləməz bu dünyada qardaşı. Çölül istəcəm, çölül qəm evində dustaq olanda, ya dostu axtarar, yana qardaşı. Heç olsa, parmaqları var olsun. Qardaşıma qulluq edən ailə İzlərəm əgər dönsə ailə Aşıq deyər ailə, yana düşdü ailə Sevgülüb dəsə girib gözəllikdə ailə Nə yaptısam bu qəfiyyətdən ailə Dəyişmək olarmı yana qardaşı? Çapazın başına dolanım eller. Ay bayramı bir çapazdan kelbezer kokusu gelin. Bir çadır değerde bir gün yarışta adamın ne güzel yuksu gelin. Zümzüme bana taklayan bulaktın. Ay bayram evi böyle dağına eşbir emine baktı. Oy kulağıma bir yanıklı ses aktı. Gelsin sarı yerim kokusu gelin. Zahid Muxtar qısal çaydı bu ömrü. Tamar ziyan gözəl paydı bu ömrü. Ay aşk vəyi, Allah məndən alıb yaydı bu ömrü. Canıma ayrılıq qoxusu gəlir. Kəpəzdən kəlbəcər qoxusu gəlir. Mənim ürəyimdir, mənim canımdır. Düşman singisinə qalan kəlbəcər. İndi ondan bundan qiymət gözləyir. Aqilin adamdan seçən kəlbəcər. Tər-tər qəmli-qəmli axa sızıldar. Dağlar gözlərini sıxıb sızıldar, dağılmış əllərə baxıb sızıldar.